Qarabağda sahibkarlara güzəştlərlə bağlı təkliflər hazırlanır. Sənəddə vergi, gömrük və kommunal xidmətlər üzrə güzəştlərin tətbiqi, maliyyə mənbələrindən çıxışın asanlaşması kimi dəstək tədbirləri nəzərdə tutulub. Bununla paralel bu ərazilərdə yaradılacaq sənaye parklarında yalnız innovativ texnologiyalara əsaslanan sənaye sahələri fəaliyyət göstərəcək. Qarabağda biznes fəaliyyəti göstərmək üçün 900-dən çox sahibkar müraciət edib. Müraciətlərin təxminən 3-də 1-i xarici, qalanı isə yerli şirkət və sahibkarlara məxsusdur. İqtisadiyyat Nazirinin müavini Sahib Ələkbərov bildirib ki, potensial investisiya layihələri müəyyənləşdirilir və informasiya bazasına daxil edilir. Bu sahədə çalışacaq sahibkarlara daha əlverişli şərait yaradılması məqsədilə vergi güzəştlər hazırlanır. Sahib Ələkbərovun sözlərinə görə, işğaldan azad olunmuş ərazilərə yatırılan özəl investisiyalarda nəzərə alınır. Qarabağın bərpası və yenidən qurulmasına ayrılan vəsait kifayət qədər böyükdür. Azərbaycanın dövlət büdcəsindən bu il bu istiqamətdə 2,2 milyard manatdan çox vəsait ayrılıb. Təsdiq olunmuş yeni büdcəmizdə gələn ilin büdcəsində də ən azı bu qədər vəsaitin ayrılacağı gözlənilir. Digər bir tərəfdən özəl sektordan və xarici investorların bura ayıracağı vəsaiti də bunun üstünə gəlsək, biz hesab edirik ki, həmin vəsait işğal olunmuş ərazilərimizin bərpası və burada innovativliyin təmin olunması üçün kifayət edəcəkdir. Qarabağda yaradılacaq sənaye parklarından danışan Sahib Ələkbərov, Cəbrayıldakı Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında logistika və ambar komplekslərinin, tir parkının, toptan və pərakəndə satış obyektlərinin yaradılacağını qeyd edib. 200 hektar ərazini əhatə edən sənaye parkının bir hissəsinin mina və partlamamış hərbi sursatlardan təmizləndiyini deyən nazir müavini, burada işlərin yalnız innovativ texnologiyalara əsaslanacağını vurğulayıb. Bu ərazilərdə həqiqətən də böyük bir imkanlar açılır bizim üçün. Bu nə ilə bağlıdır? Birincisi ona görə ki, bu ərazilər tamamilə dağıdılıb, məhv edilib, burada daş daşın üstündə qoyulmayıbdır və sıfırdan başlayaraq qurmalı olduğumuza görə iqtisadiyyatı burada innovativliyi təmin eləmək nisbətən asandır. Əgər biz burada köhnə üsullardan, köhnə metodlardan istifadə etsək, bunu heç kəs bizə bağışlamaz, bu düzgün olmazdı. Nazir müavini qeyd edib ki, ağıllı şəhər və ağıllı kənd konsepsiyaları 5 komponent: yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələri üzrə aparılacaq. Yaxın vaxtlarda innovativ tikinti materiallarından istifadə olunmaqla inşa edilən 200 evdən ibarət Zəngilanın ağıllı kəndinə əhalinin köçürülməsinə başlanacaq. Növbəti mərhələdə Füzulinin Dövlət Yarı kəndi ərazisində yeni alınacaq ağıllı kənd layihəsi çərçivəsində yaşıl enerji, ağıllı idarə etmə sistemi tətbiq edilməklə ümumilikdə ilkin mərhələdə 450 evin inşası nəzərdə tutulur.